Əziz müştərilərimiz, yeni gələn mallarımızdır. Paçka ilə hər gün olduğu kimi yeni-yeni çeşitlər gəlir. Bax, nümunələrini göstəririk. Necə gözəl olduğunu hamınız baxın görür. 057719355 məlumat üçün əlaqə nömrəmizdir. Bax, bu cür modellər də var. Qabaqları, bax, bu cür çeşiddir. İstədiyiniz qədər gəlib əldə eləyə bilərsiniz. 057719355 əlaqə nömrəmizdir. Əlaqə saxlayın. Azərbaycanın hər bölgəsinə mal çatdırılmamız var. Topdan satışdır. Bax, bu cür xarı bülbül olan da var. Onu da göstər. Görsünlər. Sədərəkdə, Xırdalanda, Löşbatanda mağazalarımızın hamısında eyni mallardır. Hansından istəsəz, yaxınlaşıb əldə edə bilərsiniz. Topdan satış mağazadır. Sədərəkdə 5-ci sıra, mağaza 20. Səhifələrimizi izləyə bilərsiniz. Bütün mallar altdan xət 3, altdan xət azın. Bax, bu cür yazırsınız. Səhifələrimiz hər yerdə çıxır. İnstagramda, YouTube-da, TikTok-da. Bax, bu cür yazırsınız, çıxır. İzləyə bilərsiniz. Yerimiz, ünvanımız orada da yazılıb. Zəng edin, əlaqə saxlayın, mağazamıza gələ bilərsiniz. Müştərilərimiz, koftalarımız var. Manikendə də gördüyünüz kimi böyük bədənlər də var. Hər razmerədir. İstədiyiniz qədər gəlib o koftalardan əldə edə bilərsiniz. Paçka ilə, seriya ilə də. Çeşitlər də hər razmerə 2XL, 3XL razmerləri bütün razmerlərə var. Bu koftalardan da xarı bülbül koftasıdır. Bunlar da gözəldir. Uzunları da var. Hər cür koftalar, çeşitlər gəlib əldə eləyə bilərsiniz. 057719355 əlaqə nömrəmizdir. Nə qədər istəsəz mal göndərişimiz var. Topdan satış mağazadır. Hər cür çeşitlərdən bax. Materiallar hamısı pambıq maldır. Təmiz pambıq mallardır bu, yub yumuşaq. Gəlib baxada bilərsiniz, seçib götürə də bilərsiniz Samsundan. Paçkalarda 10 dənə 10 dənə olur razmerləri ilə. Nə qədər istəsəz əldə eləyə bilərsiniz.